Bismillahirrahmanirrahim. Muhu xeyrun nasirin və mu'in. Əziz tamaşaçılar, sizləri müqəddəs Qurban Bayramı münasibəti ilə təbrik edirəm. Və bu müqəddəs bayram münasibəti ilə bugünkü dərsimizi də elə bu bayramın müəyyən əməlləri və namazı barəsində istədik danışaq. Əlbəttə, bu bayramın mahiyyəti barəsində saytımızda geniş şəkildə məlumat verilib. Amma biz də sizin xidmətinizdə namazın necə qılınması və fikhi əməlləri sizə çatdıraq. Deməli, belədir ki, qurban və fitir bayramının namazları hər ikisi İmam Zaman ağanın zuhur etdikdən sonra vacib olacaq. Hal-hazırda bu namazlar müstəhəbb idi. Və bu namazı tək halda və yaxud da imam cəmaat arxasında cəmaatlə bir kədə qılmaq olar. Namazın vaxtı gün çıxandan, yəni bayram günü gün çıxandan ta zöhr azanına kimidir ki, bu namazın və daha yaxşısı budur ki, namaz elə ilkin vaxtında, əvvəl vaxtında gün çıxandan sonra qılınsın. Namazın qılınma qaydası iki rəkətdir, deməli, birinci rəkətdə həmd və surən həmd və ixlası oxuyandan sonra 5 dənə təkbir deyilir və hər təkbirin arasında bir qunut tutulur və 5-ci qunutdan sonra 5-ci təkbirdən sonra bir təkbir deyib rükuya gedilir, rüku, səcdələr, birinci rəkət bitdi. İkinci rəkətdə də yenə həmin kimi həmd və ixlası oxuduqdan sonra 4 təkbir deyilir, hər təkbirin arasında bir qunut tutulur və qunutdan sonra, 4-cü qunutdan sonra bir təkbir deyilib, rükuya gedilir, sonra səcdələr, təşəhhüd, namaz tamam oldu. Salamlar və namaz tamam oldu. Bu, Qurban Bayramının namazıdır ki, o ki, qaldı qunutlarda oxulan dua, bunun öz xüsusi duası var, Allahümə əhlər kibriyayı vəl əzəmə, biraz uzun dua oldu. Ona görə də bu duanı istəyən Tozil Məsal kitablarında ya İzahlı Şəriət Məsələləri kitabında və yaxud da Məfatihil Cinanda bu kitablarda tapa bilər duanı. Amma əgər bunu oxuya bilməsə, adi salavat da deyə bilər və yaxud da ki, gündəlik namazlarda oxuduğumuz duaları bu qunutlarda oxuya bilər. Və daha məsləhətdir ki, bayram günü məscidlərə gedilsin, məscidlərdə cəmaatlə birlikdə elə bu bayram namazını qılansın inşallah. Bu bizim bayram barəsində olan bir nöqtədə var, onu da deyim. Deməli, bu qunutlarda dedik ki, qunut məsələsində, qunutlarda qunutu çox və yaxud da az eləmək, yəni qunutun duasını, bir qunutda çox dua, ikinci qunutda az dua və yaxud üçüncü qunutda çox dua demək olar. Amma qunutların sayını artırmaq və yaxud da sayını azaltmaq olmaz. Çünki birincidə 5 təkbirdirsə elə 5 dənə də qunut tutulmalıdır hər qunutun arasında. İkincidə 4 təkbirdirsə 4 dənə də qunut tutulur. Yəni onu azaldıb çoxalmaq olmasına namazın səhiliyinə işqalı vardır. Bu bizim qurban barəsində olan sözümüz isə inşallah qurban bayramı namazına aid dedik. Allah Taala bu gündə, bu əziz gündə bizlərin ibadətlərimizi qəbul eləyib, cəmi ən günahlarımızı bağışlasın və keçək o ki qaldı 5-ci dərsimizə. Keçən dərsdə biz qeyd eləmişdik. Amma tamaşaçıların müraciəti əsasında mən istəyirəm bu dərsi, çünki bu dərs barəsində çoxlu suallar oldu. İstədim bu 5-ci dərsi yenidən deyəm, yenidən bu dərsə qayıdaq və tam aydın olduqdan sonra inşallah 6-cı dərsi də keçərik. 5-ci dərsimiz sular barəsində idi. Biz dedik ki, pak edicilər var. Pak edicilərin də ən önəmlisi su idi ki, su ilə bir çox napak nəcis olan şeylər ki, pak olur. Suların da bir neçə qismi var. Ümumilikdə su iki yerə bölünür. Muzaf su, bir də mütləq su. Muzaf su dedik ki,
nədənsə alınan suya deyilir və yaxud da suyun nəyləsə qarışmasına deyilir. Məsələn, qarpızı sıxasan qarpız suyu ola, ya pomidoru sıxasan pomidorun suyu. Düzdür, sudur, amma bu pak edici deyil. Muzaf su sayılır, yəni qarışıq sudur, nəyləsə qarışıq. Və yaxud da ki, suya məsələn pəsox döküb qarışdırasan və yaxud da ki, duzla qarışdırasan. Bu da artıq adi su halından çıxır. Və muzaf suyun da hökmü budur ki, muzaf su ilə dəstəmaz alsın, batildir, qusul etsin, batildir. Muzaf su ilə heç nə pak olmaz. Muzaf su nə qədər çox olsa da, ora bir damcı nəcis tökülsə də yenə nəcis olar. Bu, muzaf suyun hökmü. Amma mütləq su özü bir neçə yerə bölünür. Biri yağış suyudur, biri axar sudur, bir də axarı olmayan sudur, dayanmış sudur. Ki, bu üç yerə bölünür. Və axarı olmayan su özü də iki yerə bölünür. Mən bir də təkrar edeyim, diqqət eləyək. Birinci dediyi yağış suyudur. Ki, bu mütləq sudan sayılır. Mütləq, yəni xalis su. Heç nəyə qarışmamış xalis su. Birinci yağış sudur ki, bu mütləq sudandır, axar sudur. Ki, bizim çaylarda axır, ondan sonra dağlardan axıb gələn sular var. Bunlara axar su deyilir, bunlar da pak hökmündədir, pak edicidirlər. Sonra axarı olmayan su, yəni bir yerdə dayanmış su. Bu suda özü iki qismə bölünür. Biri kürrü adlanır, kürrü su, yəni çox su. Digəri də qəlil su, yəni az su. Çox su və az su. Bunlar hər ikisi də, yəni mütləq suyunda olan bütün qisimlər hamısı pak edicidir. Bir şərtlə ki, bura nəcasətin, qəlil suyu çıxmaq şərtlə, yəni qəlil sudan başqa olan kürrü su, axar su, yağış suyu, bunlar hamısı nəcasətə, nəcasət bunlara dəyilir, nəcasətin iyi, dadı, rəngi bunlara təsir etmədikdə bunlar pakdırlar. Amma qəlil su, nəcasət ona toxunsa, nəcasəti, nəcis bir şeyi qəlil suya, az suya salsın, o az suyda rəngin, iyin, dadın dəyişməsə də belə nəcis edər, napak edər. Bir məsələni burada istədim, nəzərinizə çatdıram. O da buydu ki, sulara bəzən, bu bina evlərində sulara bəzən bir maddə vururlar və bu maddədə suyun rəngini süd rəngi eləyir. Biraz rəngini dəyişir. Amma bu su yenə də elə pak hökmündədir. O nəcasəti də pak edir. Onunla da alınan dəstəmaz və qusul da pakdır. Mütləq suyun növləri, biz dedik mütləq su xalis sudur, təmiz sudur. Bu ya göydən yağır, ya yerdən çıxır, ya da ki, nə göydən yağır, nə də yerdən çıxır. Elə bir yerdə qalmış sudur. Axarı olmayan sudur. Bunun da miqdarı, əgər 384 litrdən, təxminən 384 litrdən çoxdursa, 384 litrdən yuxarı olanlar kürr, yəni çox su sayılır, ondan az olanlar isə az su sayılır. Bu bizim sular barəsində olan sözümüzdür ki, bu 5-ci dərsdə, keçən dərsdə bunu demişdik. İnşallah yenə də təkrar olsun deyə biz buna toxunduq. Gələn dərslərimizdə inşallah yenə biz pak edicilər barəsində danışacaq inşallah. Sizləri Allaha tapşırıram və bir daha bayramımızı təbrik edirəm. Sağ olun.